Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macerası serialı başladı. Soy Production'ın təqdimatında. Eşkin məhəbbəti düşüb canıma, ana göz yaşını sil qanoyalım. Eşkin məhəbbəti düşüb canıma, ana göz yaşını sil qanoyalım. Yaşımı 20'ni yadlayıb keçir, yaşımı 20'ni adlayıb keçir, gözlüyə bilmirəm il qanoyalım. Yeter ya belə. Damlarda tək qaldım. Mən niyə bu günlərə qaldım? Mən tək qalasıydım o ki. Deyən görüm. Deyirlər, güyamış, çat-çipi hər şeyi bilir. Oyun seviyi lühləmişdi telefonu. Ay çat-çipi, buradasan? Bəli, sizə necə kömək eləyə bilərəm? Deməli mən evim məhəbbətəm, ərim də var qüdrət. Ay nə yaxşı, xoşbəxt olun. Buyurun. Vallah, nətər deyim, heç deyiləsi deyil açığı. Bax, mən bir təhər başımı girəliyirəm. Biraz az, biraz çox tapıram, yeyirəm. İndi baxma da, mən niyə damlarda tək qalım? Ərim var da, gəlsin otursun böyrümdə. Demək zəng eləyirəm, deyirəm, ay qüdrət, nə var oturubsan rusetlərdə? Gəl bura, az taparıq, az yeyərik, çox taparıq, çox yeyərik də. İlişib ki, yox, mən orada 1-2 manata gəlib orada dolananmaram, mən orada beləncə ajajına qalanmaram, mən qəşəng yeməyim, içməyim, göyməyim olsun. Güvəndə bu kim olubdur? Deyir, yox, burada böyük işə girişmişəm, qoyub gələnmərəm. İndi istəyirəm, biləm, görüm, həqiqətən böyük işə mi girib, yoxsa gedib kiməsə ilişib? Əgər sizin həyat yoldaşınız artıq neçə illərdir ki, gedibsə və bir dəfə olsun belə gəlməyibsə, deməli iş bəhanədir. İnciməyin, amma bunu sizə deməliyəm. Kiməsə ilişib sözü yəqin ki, özünə kimisə tapıb demək istəyirsiniz. Bu, həqiqətə daha uyğundur. Çünki işləməyə gedən kişi ildə ən azı 2 dəfə də olsun evinə gəlməli, ailəsinə baş çəkməlidir. Siz onu itirmisiniz. Vəssalam, vəssalam. Elə belə də bilirdim. Belə də bilirdim. Mən öldüyüm günü bilmirəm. Mən öldüyüm günü bilmirəm. Yaxşı qüdrət, yaxşı. Heç nə demirəm. Bax, mən sənə 2 gün vaxt verirəm. Yox, 1 həftə vaxt verirəm. Az oldu elə bir. 1 həftə olmasın, olsun 1 ay. Laf 1 ayın da üstünə birin gəlirəm, olur 2 ay. 2 aya gəldin, qüdrət gəldin. Gəlmədin, məhəbbət əldən getdi. Get qal ursetlərdə, o çölün düzünlərdə, Nataşalarda, Lubalarda, Olyalarda. Qoy səni burdasınlar, yaxşı. Bax, mən belə deməmişdim. Görsən, çat-çipi bilməyən şeyə qurd düşər. Aşkımı mən hara qoydum, ay Allah. Buradaydı ya aşkımı mən. Yat da balam, nə istəyirsən? Yedin də yemək. Durarsan biraz yenə yeyərsən sonra. Yat, yat, yat. Yum gözünü, yum gözünü. Ağa, gecə su var. Sənin də borcun var. Mama, biraz yavaş danış da görüm, biraz uşaq yatırdım. Yarım saatdır yatırda bilmirəm. Skelet belə günah. Mənə başa düşdük. Sənə nə oldu biz? İnanırsan sən ki ya, elə bilginən ki, bir aydır bizim kəkliyimiz azıb əməlli başdı. Mən belə, indi mən qara gün bilindin öş beləyəm. Sən belə, məhəbbət bizdən 5 betər, qardeşi də lap bizdə anadan gəlmədi. Hələ bilginən ki, vallah
gözə gəlmişik, ya daşımız düşüb başlarına. Başa düşmürəm ki. Yoxmu da qarşı görmüşəm. Sən yatır yetimçi. Yata bilir ki, dursa yatadacaqsan, özü Və atası baxacaqsan. yatsıdırsın. Və atası həm əmisdirsin, həm də yatsıdırsın. Mənim açkımı görməmsən. Açkım hanı mən? Gəl sən də. Qüdrət, cin atına mindirmə mənə, nə kələmə, mənə kələməkmə, nə kələm sezonu. Belə şey yoxdur. Keçən dəfə də dedin ki, badımcan sezonudur, 3 aya bitsin gəlirəm. Badımcandan sonra da pomidor sezonudur. Keçən dəfə də mandarin sezonuydu. Və bu məhəbbətin sezonu nə vaxt gələcək? Yayda? Niyə mən qarpız zadam? Qüdrət, bilsən nə var? Gəldin. Gəlmədin, sən daha məni görməyəcəksən. Qüdrət, ChatGPT mənə hər şeyi dedi. Xalan dedi, inanmadım. Bacım dedi, inanmadım. Amma dayı bunu ChatGPT də dedi də. Dedilər, feso, qurtardıq. Sən gəldin, da məni tapmayasan. Tapsan da məni tanımayasan. Çünki mən dəyişib olacağım başqa məhəbbət. Bildin, davay, uçdun. Ne oldu lan bu? Canıma zor olub. Ha ne oldu yana birdenbire Kudret yadıma düştü? Ha imkan var Sorayan kazansın da burada. Sən də onun tayısan. Bütün kişilər eynidir. Bütün kişiler eyni olsa ben niye lütət cabalayam? Ya bu bütün kişiler eyni olsa niye birinin 3 arvadı var? Ama ben hele de bir düzemenli evlenmemişim. Niye de niye? Az bak da bir TikTok'a da. Bu pesimillah. Güya evləndin, nə qardın ki, yarım yaylaq, tayqulaq eləcənə buraxdın, gəldin, alimenti də yüklədin mənim boynuma. İşləyirəm eşək kimi, sana aliment ödəyirəm. Güya, sən heç özünə baxanmırsan, xaxa nətər baxassan, hə? Mənim nətər nervi çat eləyir burada. Sənin əlinə fürsət düşmür və əlinə fürsət düşsə, üçünə də 10 üçün alarsan. Ha, sen can doğrudan deyirsən? Ne bileyim abi belki de. Belə bir imkan olsa baxardıq da qudururam yoxsa yox. Neyse yazmışam, mənə yeməyi də azından vereyim. Elə də deyir yeməyi. Elə bir qazanıb gətirib, xalblindik doldurub, indi deyir gətir qoy qabağıma yeyib. Ay sən bura bir qəpik pul vermirsən, havaya qalırsan, sən də mənim belimdəsən. Eşək kimi pişirirəm, təmizləyirəm, qazanıram, 3 qəpik gətirirəm alimentini evinə, sənin qarnına. Aldın gətirdin, qoydun qabağıma, pişirdim, sən də elə yedin. Gətirib alıbsan ki, bilsən nə var? Əgər sən gözləyirsən ki, Sevda sana pul verəcək, sən pulun olacaq. Sevda sənə pul verməmək üçün hələ çox rollara girəcəkdim, biləsən. Get özünə iştafə. O günlər pıs eləyirdi, gör mühafizə gedib işləyəsiydi. Nə oldu, başını bıraxdın? Hadi gözləmədəyəm də, nə olub sən də qoymuşsan üstünə? Sən necə öyrəndin, sənin qardaşın ac qalsın bu evdə? Qardaşımın ürəyi çox şeyə dözür. Çox şeyə. Mən başımı itirmişəm, mən neyiniyəm? Qardaş elə, ər belə. Heç kimdən mənə dirək. Sən elə yeç gedə, özüm bir şey tapıb yeyərəm. Quru çörək olsa yeyəcəm. Yeç gedə. Quru çörək muduna qalasan. Belə zəng eləyərsən, Qüdrət. Gördün ki, mən daha ayrılıram, ona görə. Can tökür. Nə var Qüdrət? Mən daha ayrılmışam səndən. Sən kim, mən kim? Məni daha arama. Nə? Macbeth? Sən onu hardan tanıyırsan? Hə, Sedanın əridir. Deyirəm bu boyda şəhər qala. Niyə gəlib səni tapsın da? Nətəri? Nətər? Orada mı? Özü mü dedi? Sənə mi dedi? Hilə mi dedi? Yazıq Sevda. Nətər yanı evlənir? Ay bə bu... Dayan. Aha. Ay.
Mən onu nətər deyəcəm? Elə deyəcəm. Ay Allah bundan 3 tane ver. Ay Allah bundan 5 tane ver. Göyde uçan 3 tane ver. Nə qayras? Ay Allah bundan 3 tane ver. Sevgi. Ay Şişə Allah bax. bundan 5 tane ver. Sevgi, baş getdi. 5 saat, 5 saat. Səhərimiz belə başladısa Allah xeyir versin. Bu evdə hər şey normal gedəndə də adam narahat olur ki, nəsə düz getmir. Ay Sevgi, salamatçılıqdır, kukla oynadırsan, nə olur? Yatır axı. Oo. Yatıra bax. Az sən belə kukla oynadansan, vaxtında o Bakirə ərə gedəydin, indi balaca kukla balalarınız var idi, oynadırdın. Bakirə getməkdən sonra kukla oynatmaq ondan 1000 dəfə yaxşıdır valla. Neynirəm, oturmuşam da, gic adam mən. O, geyinmə keçinmə qarşanım yox. Nə bilim, ora getdim, buradan gəldin, hara getdin, hardan gəldin deyənim yox. Ər tərəfdən qohumlarım yox, dırdır yox. O sən dediklərin var ha, o sən dediklərin işi məndə də yoxdur, amma mən ərdəyəm. İndi sən bir səhv də eləmisən də, gərək o səhvi mən də eləyim. Bax, məhəbbət, açıq danışaqda, indiki ağlın olsaydı, o səhvi eləyərdin, yox. Mən sənə bir şey deyim. Eləməzdin də, indi mən açıq danışaqda. Düz deyirsən. Eləməzdin. Razıyam. Amma sənin kimi ərə getməyinə var. Ha. Düzdür. Sən burada, ər orada. Düzdür. Düz sözə nə deyəsən? Elə səhər bayaq ağzımın çıxanı dedim ya, ona zəng eləmiş. Dedim, sən nəysə bunu sonra danışarıq, söhbət uzanacaq. Amma ki, ağlım olsa mən getməzdim. Nəyimə lazımdır? Bu dırhadır, bu zırhazır. Amma bir yandan da baxma da, adam yiyəsizdir. Qıraqdan baxıb söz azatmırlar. Deyilə bir yiyəsi var, ətrafında olmasa da. Anon hanı ye? Mətbəxtdə nə olub ki? Sən ürək dərmanını hazır elə. Çünki hər an hər şey ola bilər. Niyə? Çünki diqqət, danışır məhəbbət. Yaxşı, sən başda söhbəti mən onu Oy. Oğullu bulumdu. Gətirsən, gətir. Yatda sən də dayda, Vallahi deyir ki, meşədə deyir, Zəhrimar Sevda. Səhərdə mənə çaysız çörəksiz qoymuşsan, haralardasan? Nə olub yenə tövşiyirsən? Ay Sevda xanım. Nə olub? Ay Sevda xanım. Az yuxuma qarışıq görmüşəm, yekə qızsan. Ay Sevda xanım. Çaysız, çörəksiz yaşamaq olar. Amma ərsiz yaşamaq olmaz. Yaşamaq olmaz ərsiz. Nəsə olub, hə? Adam balasan, nə olub? Deyinəm mənə görüm. Yuxumu da pis görmüşəm. Sən cadın. Vallahi. Yuxumu pis görmüsən. Hə, qarışıq görmüşəm. Aşağı dönərəm. Yuxunu danış görüm, nə görmüsən yuxuda? Danışa bilmərəm. Əvvəl sən deyinən, o vaxta qədər toparlanım, sonra mən deyəcəyəm. Sən bir də əvvəl danış görüm, mən dediyimdə sən görüm, sənin sözüm yoxdur. Yox da, yox, sən öləsən. Dedim sən əvvəl sən. Hayda. Harda, üzmə də məni də. Öldürdün sən məni ki. Yaxşı. Yekə qızsan sən ha. Yaxşı. Deyib bu soğuğu nə deyirsən? Hazır olun. Bərk durun. Ya da ki, ayağa durun. Sözlü deyirəndə. Yekə qızsan axı, buna bu atıram. Hani, dərmanlarınızı hazırlayın, deyirəm. Deməli. Məhəbbət, bir dəqiqə olar səni. Sənin bir dağalıq olasan elə. Nə da bu? Yatırız. Bu bozma söz deyirəm da bu. Qırı yeri soxum sən elə. Nə olub belə? Məhəbbət, mən uşaqlarla domino oynamağa gedirəm. Mənə 20 manat ver. Pul var, pul verim. Borc istəyirəm də, nə olub? Vay, aldıqlarını qaytarırsan ki, üstünə məndən borc pul istəyirsən? Əlimdə iş yoxdur da, pulum yoxdur. Olan kimi qaytaracam. Bakir nə vaxt borc altında qalan oğlanlardan olub ki? Mənim əlimə pul gəlir ki, pul verirəm, pul peçatlayıram mən. Nə olub, sən? Ay, məhbəsən yuxudan tərs durmuşsan sən. 20 manat puldur da, o bağışımın altına yığdıqlarını 20 manat pul verəsən də, qardaşım. Balış var. Yox de, balış. Ərim var, kül ərimin də başına, elə hamınızın başına. O balışın nə altı var, nə üstü. Gecələr göz yaşından başqa o balış bir şey görmür. Kül mənim başıma, cəmaatın qardaşları başısına əlinin üstündə sarır. Bu gedir gəlir, dirir məndən pul istəyir. Pul ver. Pul yoxdur. Qışqırma. Verirsən, vermirsən. Pul yoxdur. Heç olan günü də olmasın deyərdim, amma qardaş ürəyi imkan verir. Sözlü deyinən qısa elə, qısa da serial danışma. Nə olub, sən Allah kimə nə olub?
Maqbet müəllim. Get. Nə oldu? Seyda xan. Seyda xan. Ay Seyda xanım. Vaxtı yürüyü getdi. Ay Bakir. Bakir. Ay Bakir. Ne oldu Sevda? Bakir orada bir dənə su. Az yeni artistlik eləyir o səndə. Buyur. Ay Bakir deyirəm bir stəkan su ver də. 20 manatımı versən. Bir 20 manat gözünə görsün. Ay 20 manat vaxtıdır. Deyirəm su ver. Ürəyə getdi. Mənim dəxli yoxdur. 20 manatımı ver sonra. Səni görüm 10 qəpiyə möhtac qalasan. Az bir stəkan su verin də. Bu məni qınıyam, bu səni görüm təpəndən çalınasan. Heç biri bir şey yaramır. Ay Seyda xanım, bax Seyda xanım. Bu düzgün olsun. Bu 20 manat mənim halalım. Mən oğuz atdım. Ay can, Sevda xanım, narahat olmayın. Niyə belə eləyirsiniz? Əsəbləşməyin, elə bir xəbər deyil. Cəhənnəmin dibinə olsun, kül kişilərin başına. Ay mama, sən niyə belə eləyirsən ay mama? Sən mənə niyə zülm verirsən ay mama? Az narahat olma, elə belə özün biraz pis elədi. Can. Fikir versən. Onu demirəm, uşağı əzdüz. Ay Allah. Başıma düşsün sən. Can, daha getkinən, heç nə. Bir qızım olsun, o da belə. Can, adam lazımdır. Səni qabağına qoysun, elin uzuna ağlasın. Məhəbbət. Can. Yine mənə görüm amma uzatma. Maqbetə nə olur? Deməli belə. Belə qulaq as ki, ha. Amma nə badə deyəsən ki, Maqbet evlənir. Necə hanım Məhmud evlənir? Yuxumu görmüşdüm. Sən yuxu görmüşdün. Ay, bilirsən nə var? Niyə özü bu hala salırsan? Mən bu evə gələndən hələ Maqbeti bir dəfə də olsun bu evdə görməmişəm. Bu nə tərərar vaxtıdır? Evlənir belə cəhənnəmi qara yolun dibinə kimi evlənsin. Heç vecnə də alma. Maqbet evdə deyil. Maqbet var buradadır, burada. Deyə baxır. Mənə baxas. Ha? Nə gör, nə cəhənnəm, nə kəfən, nə ölü. Ha. Nə danışsan sən ha? Başın xərabdır sənin. Paltarın nə düşəndi? Nətərsən? Çox belə sevinəcəksən ha, nə olub Bakir? Yox, heç mən elə bayaqdan şeydir, istədim səni görüm, danışaq, axtarırdım səni, ona görə. Mən axtardım, zəng eləyərdim, nömrəni bilirsən. Hadi blok atmısan da məni də, nətər zəng eləyim mən? O da düzdür. Nəysə, nə deyirdin? Elə burada danışaq. Başa düşmədim, harada danışmaq istəyirsən ki? Eşitirsən, Sevgi, yadıma gəlir. Deyirəm, əvvəllər səndən maraqlı divijeniyalar eləyirdik. İndi niyə eləmirik? Necə yəni divijeniyalar edirdik? Sözü edilən görüm nə deyirsən, açıq danış görüm, yorma adamı. Yəni, demək istəyirəm ki, əvvəllər səndən puldan, paradan, qızıldan, zaddan satıb ata malı kimi bölürdük də. Sana pul ihtiyacın yoxdur.
Bildim. Nə oldu? Sən 100% anamın otağını qarışdırmısan. Oldu. Hop. Aa, mən Hop, yalan. sana da söz demək olmur. Özüm Aa, onun mən bu sağda sözümdən adamı heç tuturarsan qaçmır. sən. Məhəbbət. Sən axı mənə demədin ki, hə, sən hardan bildin ki, Mahmud evlənir? Qüdrət dedi də amma. Ərin. Həri. Elə çıxırdım həyətə bacıya baxam. Hə. Bir də baxam Qüdrət mənə zəng elədi. Aha. Zəng elədi ki, bəs ay Məhəbbət, bu sən xazyaykanın adı Maqbit deyilmi? Aha. Dedim, hə. Söydə adıma da dedi, hə. Aha. Ərin adı Maqbitdimi? Dedim, canına zadı, hə də, nə qədər hə hə, olar? hə. Hə, dedi ki, bəs toydu, öylənir, mən də tamada çağırıb. Az o duzlu kələm satmır zətdə Rusiyyətdə. O tam o da hardan oldu? Bu qəşəng canı yanmasın, məclisdə yadda şehirdənmi deyim, belə tostdanmı deyim, deməyi var da. Bəyəniblər. Onlar da yəqin onu kasetalarda görüblər. Deyiblər, gəlsin toyu aparsın. Biraz da bahaçıl deyil. Deyib belə nə versək götürəsi adamdır. Nə desən götürür. Dəqiq mənim Maqbetimdir də. Dəqiq də dedi 100%. Dedi ki, sənin xazyaykonun Sevda, ərin Maqbit. Odur. El canın çosun köpək qızı. El canın çosun Sevda. Kim sənin başına Sevda? Yerə soxum səni Sevda. Mən kişi qədri bilmədim. Mən Maqbetin qədrini bilmədim. Bunu mən açıq deyirəm. Mən gəli onu bağlayaydım öyə. Mən nə elədim? Qışqırtdım onu çıxdı getdi arvadların yanına. Kül mənim başıma elə. Qaçmaya, hara qaçırsan? Ana var orada düşmüsən, az tanımsan. Hadi görüm nə uğramsan. Yürüm var. Kimin otağından? Mamavın. Elə 20 manat. Ha, 20 manat lazım idi. Mən 20 manata götürdüm. Mənə 3 min artıq pul lazımdır. Və deyirəm, utanmırsan sən. Otoba qıramda. Niyə utanmalıyam ha? Nədən utanmalıyam ki? Sən mənə burada polnetka talkavat eləməyib. Bax, saxta toy elədiniz, pulumu kəsdiniz. Dinmədim. Mənə dedi ki, anon, borcum var, kömək elə. Elədim, o borcda olduqlarını fırlatdığı üçün mənə də fırlatdı. Bakır. Hı. Onda sən bir dənə belə bir sual verim. Amma mənə düzünü deyirəm. Mənə yalan lazımdır. Da ver, da ver. Amma düzünü. Da. Mən hələ də sevirsən. Belə də görünmür. Açıq əvvəl kimi yox, nə yalan. Nə olursa olsun Məhəbbət, Maqbetin toyuna mane olmaq lazımdır. O əgər evlənsə mən ölərəm. Mənim başıma hava gələr. Cəhənnəmə gəlsin, qara yola gəlsin. Kül başıma sənin Sevda, yerə soxum sənin Sevda. Az sən arvadsan, sən arvad olana qədər arvadlar hamısı qırılacaqlar. O boyda kişinin, dağ boyda kişinin krasavçıkın mən qədrini bilmədim. Qədrini bilmədim. Kişiyə gərək hörmət eləyəsən. Mən o hörməti eləmədim. Mənə dedi ki, bunu eləmə. Dedim eləyirəm, əcəb eləyirəm. Əlimin içindən gəlir. Dedi ki, ay qız, onu ilə iş görməklə o sənin sabaları başı oynayacaq. Xeyr! Mən aran tanıtma. Mən deyirdim, mən kil başı elə. Kil başı elə. Mənə nə inirsə yaxşı eləyir. Məhəbbət o evlənsə mən ölərəm, mənə həyat yox. Ay, Mən ölərəm, Məhəbbət. Ay Söydə xanım, siz əməlli başlı bu kişini sevirmisiniz? Deyən qoy danışım sözümü deyim də çıxdı. Sən işgəlik soxursan ağzıma. Ay dədəm var. Deyirəm onu belə sevirdinsə, niyə başın buraxdı getdi o kişi? Başını mən buraxmadım. Mən elədim. Mən gərək ona hörmət eləyəydim. Sevgi azdır. Kişini gərək qayğısına qalasan, hörmətini eləyəsən, kişiyə deməyəsən, ecibilləm, gərək deməyəsən, kişini gərək evə bağlamağı bacarasan. Hörmət, əsas hörmətdir. Sevgi yox, əsas hörmətdir. Mən də bunu eləmədim. Bildim, hörmət də getdi, Maqbet də getdi. Orada, sən burada. Toya nətər mane olacaq? Getmədin. Kim getdi az? Sevdadan getmək olar? Nə danışsan? Özüm gedirəm ora. Nə danışırsan? Bəli, Necə gedirsən? adam kimim? Biznes klassdan. Oha, Deyəcəyəm belə məni necə lazımdır, dostlarım oradadır. Qarşılasınlar. Musiqi ilə zadla. Biznesdə gedəcəyəm.
Özü də şəkər pırasını, paxlavasını, şorqoğalını, badam burasını, canım sənə düşsün konfetlərini, ondan sonra şərbəti orada düzəldərəm. Amma onu özüm içəcəyəm. O içəcək, bir də mən içəcəyəm. O Belə, şərbəti özüm belə. içəcəyəm. Belə. İndi ona Sən ona baxacağıq. içirt, o da sana içirtsin. Şuşka sana, indi o mod deyil. İndi vilkanı batırırsan, sən onun ağzına dürtürsən. O sənə öyle hada, bir də görün bir qapaz gəldi başına. Bura vurşiyetdir, mən elə şey elə bilmərəm. Yox. Ay. Amma görəcəksən, Aha. görəcəksən analar necə qızlar doğumlar. Gedəcəyəm Saratova. A, dünyanın o başıdır. Sən buradan ora nətər gedəsən? Az. Aa. Mənim hələ indi tumurcuqlanan vaxtımdır ve. Getməyəcəm. Tumurcuğa bax. Uçacağam. Yaxşı. Sən də görəcəksən. Ya Allah! Düz deyirləri, sevgi adamı dünyanın axırına da aparıb çıxardar. Canın yanmasın, canın da az yox da. Belim tutmuyor. Can. Deyirəm maşallah olsun. Gün hamı sevir. Az çıx oradan. Get ananı sakitləşdir, halı pisdir. Nə olub ki anama? Anava daha nə olsun? Heç nə. Atom Magbet Rusetdə evlənir. Nə? Hı. Atam Magbet evlənir Hı. Rusiyyətdə. Hı. Ayda. İndi mama da 100% gələcək də o toyda. Nə vaxt toy? 2 günə toy çaldırır. Dubala dubal, rapada dubal, dubala dubal, rapada dubal. Çap. Mən danışmışsın da atamla da. Anama dedim ki, icazə ver gəlsin qalsın da. Yox, dirəndi ki, öldür məni, qoymaram gəlsin. Bilirəm, o da sevir atamı. Sadəcə qürur eləyir. Mənim neyim lazım. İzdiriblər hamısı məni. Bakir. Deyirəm birdən Qüdrət də evlənib eləyər ya orada. Əslində qüdrət də var. Cəmaatın dostu evlənir. Nə bilim, rəfiqəsi ələ gedir. Mənim atam evlənir, bu harda görülür? Harda görülür? Ata da bu yaşdan sonra evlənər. Gəldim yenə obaya, canım ay obam. Görüm nə tirajlar var, nə udarjıyıq, nə götürəcəm, nə alacam. Elim günüm obam sənsən, hara getsəm obam sənsən. Yaxşıdır, qonşum obam var. Nə istəyirsən var. Məhsullar keyfiyyətli, qiymətlər qənaətli. Bax, nə yoxdur. Kim istəyir gəlsin, ən qəşəng şokoladdan, yaddan alıb qoyuram stolun üstünə. Elə bilirlər ki, Qüdrət oturub polun üstündə, ayaqları yerə dəymir. Elə bilirlər məni Qüdrət saxlayır, tökülmüşdür. Məni Oba Market saxlayır. Hələ buna çikolata var, qiymətə bax, bundan harda var. Elə bundanca alacam. Qəşəkdən çayla xırt-xırt yeyəcəm. Bax, bir dənə də bu rəngindən götürəcəm. Uy, bəsdir. Qutaranda gələcəm. İndi də tez mobil tətbiqi açım ki, çoxlu kəşfiyyat qazanım. Bu nə idi? Tezliklə obada surət olacaq. Burnundan gəlsin sənin Magbet. Dedin gitarla istəyirəm. Heç soruşmadım da. Çala bilirsən, bilmirsən, bilmirəm, bilmirsən. Getdim, aldım, getirdim, gəldim. İçinə şarik doldururdun. Küldəli boşu. Bu cürə sənin üçün kabinet düzəltdim ki, dost düşmən var. Öyə gələndə deyirdim ki, Magbetin iş otağıdır. Ne iş otağıdır Magbet'in?
Ahmet nereden zaten Domino'dan başka ne bilirdi, ne işi var idi benim. Bir de şairik oynadırdı. Gül senin boş veyle. Seni kişi eləmək istedim. 5 kişinin içine çıkartmak istedim seni. Caheba, Calalaba. İşledim eşeği kimi. Eşeği kimi işledim. Hele bir tane uşaq doğdum, bu da belə. Hele sen oxşayır elə, başlar elə. Neler söz vermişti mənə. Neler söz vermişti mənə. And içmişti, söz vermişti. Ama uşaqsan sən. Siz ayrılmışsınız. Evlənsin də. Əl çəkdi onunla da. O boyda zəhmət qoymuşam onun üstünə. Bu qədər mən ona arvadlıq elədim. Yemədim, yedirtdim. İçmədim, içirtdim. 24 saat mənə çatmırdı. İşləmək üçün. Və mən daha nə eləməliydim? Onun da qayğıya ehtiyacı var. İndi onun da yayın qayğısına qalan tapılıb da. Qayğıyı mən nədir ki, indi təpiyimin altından çalıb döyürdüm onu. Ya arı saxlayırdım. Mən qayğısına qalmırdım. Amma indi olan olub keçən keçib də. Xeyr. Bilirsən nə var? Apar bu iki tane ver, aton çalsın. Aton nəsli çalsın. Qutardıq. Mən gedirəm otoya. Nə? Bəli. Mən gedirəm otoya. Vəssalam. Gedim otoyu, aton yasına, Urus arvadla bir yerdə. Çölməsəm ha, mənə də sevda deməsinlər. Yalan deyir. Səni öl gedirəm. Ha, durayağa, mənim üçün bilet sifariş elə girən. Yalan deyir. Ciddisən amma. Səni öl. O. O həvəs var səndə. Bəs nə? Nöş yoxdur. Nə idi şəhərin adı? Hara gedirsən? O məhəbbətdən soruş başım ağrıyır. Özümdə əsəbiyyə bir də şəhərin adını səhv deyər. Biznes, tez elə. Hələ demişəm piçonlar da gəlsin tez. Gətirici elə indi hardasa bir yarım saata gətir. Neçə saat? Yəni 3 gün yarısı gətirərlər. İndi gətir. Sən öləsən, Macbeth. Sənin başına bir dənə oyun açacağam. İnanırsan ki ya, sənə bir dənə toy çaldıracağam. Atonla Anon ikisi də Naziləmə ilə girəcəklər içəri. Kəfəndə deyən əybi yoxdur. Ay camaat. Ay camaat. Anam atamın toyuna gedir. Belə şey yoxdur. Anam atamın toyuna gedir. Harda görür var bu. Kimin anası atasının toyuna gedir. Amma mənim anam atamın toyuna gedir. Nə olub? Məhəbbət. Ha, sıxıldım da. Atam hansı şəhərdə evlənir? Saratovda. Saratovda. Hə, bir dənə gözlə, mən bir dənə bilet alım. Bir dənə baxım. Bir dənə gözlə. Nə oldu ki? Nə oldu ki? Hə, bilet var. Mən bir dənə onda bilet alıram. Hə? Gedir. Hə, bir dənə sabaha. Sabah. Hə. Mama gedir. Eşidirsən? Gəl belə elə. Gəl mən bir Mən gedirəm. 3-4 banka turşu qoyum. Maman aparsın da qüdrətə. Orada belə şeylər yoxdur, yazıqdır, yesin. O özün deyərsən də, mən inanmıram özə ki, o banka zad aparsın özü iz verir. Qudret oradadır. Həri. Mamaya özün deyər. Xiyar turşusudur, qəşəkdir. Özüm bağlamışam. Onu buraxmazlar orada. Mən Necə bilməm, burax- özün deyərsən. Niyə buraxmasınlar ki? Anan ölsün, ay qüdrət. Elə yeyərdim mənim turşularımı. Oy, oy, oy. Bəlkə girim, sevdan qılığına girim, turşu aparsın ora. Başda görüm ay göyçək, başda. Günləri heç abu havam o deyil ya. Heç nastroyenim yoxdur. Amma sənə gerək baxam da. Axşamınız xeyir olsun. Xəbərlər efirdədir. Ayda ilk otel bu vaxt açılacaq. Ayda oteldə yerləşmə ilə ilk planetlər arası səyahət üçün namizədlərin seçim prosesi başlayıb. 2032-ci ilə qədər ilk otel ayın səthində peyda olacaq. Artıq otaq sifariş etməklə tarixin bir hissəsinə çevrilə bilərsiniz. Amma qiymətlər fantastikdir. Səyahətçilərin depozit müqaviləsi imzalamaları və $250.000 və ya $1 milyon ilkin ödəniş etmələri xahiş olunacaq.
təhsil müraciət haqqı $1000 və geri qaytarılmır. Salam mələkində. Deyirəm, inkişaf budur. Ayda oteliyə. Deyirəm, o ənkələr var, o pul xərcləməyə yer axtarırlar. Harada ora getmişik. Nə bilim, ən bahalı dünyada otel hansıdır, nə bilim, ora getmişik, bura getmişik. Onlar üçün yeni mazərə başlayır. Hara gedəcəm, hazırlaşıram, bir aydan sonra qaqan ayda otel bron eləyib gedirəm ora. Aya otelə getmək olar, buradan Qubaya gəlib çıxa bilmirəm. Aya bax, əvvəldən bron eləyirsən. Deyirəm, adam orada bron eləyib, sonra getməmək məsələsi var. Adamın İraq olsun, ən əziz adamı rəhmətə getsə belə getməlisən. Bron eləmsən, ayda elə şey olar, bəs məndə alınmadı. Deyirəm, görün ki, orada ilk dəfə bu kim ki aya otelə gedəcək, orada Instagram paylaşım var. Görün nə qədər layiq gələcək. Yəni qızların orada paylaşımına bax. Ayda oteldəyik. Nə bilim, pəncərəni açırsan, ayın havası adamı vurur. Nə bilim, ayın falan şey belə, ayın falan. Aya otelə bax, ora nətər gedərsən, necə gedərsən? Yəni özün öz başına gedə bilməzsən. Yəni ora əməlli başlı, yəni əvvəldən yəqin ki, buradan bir dənə kosmit, bir dənə maşın da şey. O adamlar var, o çapqınlıq zad eləmək istəyənlər var. O elə belə olmayacaq. Orada hər şey siyahlandır. Mən getmişəm aya. Zəng eləyib promo. Ora ümumiyyətlə ayda olan adamlar var, orada gedib istirahət edir. Onların adı elə bütün gün mediada olacaq. Harda istirahət edib ayda. Başa o bir dənə yazıq varlığının, bir dənə oğlunun, bir dənə 5 milyonluq nədir ki, bir dənə saatını görən kimi o media partlamır. 5 milyonluq saatı belə ayda oteldə istirahət edir. Orada nətər şəpit uğramayasan. Ayda oteldə nətər xalat uğramayasan. Nətər diş fırçası uğramayasan. Bu tarixdir. Ayda otelə bax, deyirəm, nə bilmə, adam var, heç buradan rayona gəlib çıxa bilmir. Bu Şamaxıdır, Qubadır, yaxın Şabrandır. Ayda otel. Nə vaxt olacaq bu? Kasıb ora gəlib çıxa biləcəkmi, bilməyəcəkmi? Nə bilim, valla. Görürsən, orada səhər yeməyini nə verirlər? Bunu pomidor yumurta verirlər, xaş verirlər. Buradan yığılır, o dostlar olur, quruq olur, gedək xaşa. Təzə gəlsən ayda xaşa. Adam danışır, adam ağzından su gəlir, qayıqlı ora ələdən gəlib çıxarsan. Allah sənə rəhmət eləsin. Ay Bəşir Səfərov. Qəni sənə rəhmət eləsin. Amin. O vaxt deyirdi, gedirəm aya bu zatları nədir onadır, oradakiları abra salmağa. Bəxşi, indi biz də dursaq ayağa, ora abır aparmağa, onsuz da gilə-gilə qalıb. Onları da yığıb aparsaq, heç nə, bizim öyümüz yıxılır. Görəsən, aydakı produktlar da buradakı kimidir, bahadır. Qiymətlər günü-gündən artırır, günü-gündən. Vallahi, biabırçılıqdır. Deyirəm, ağız. Hələ bil mən getdim aya. Özüm də vasvası. Qaldım mən orada oteldə. Orada yatdım, durdum, yedim, içdim, oyan buyan. Sonra gəldim yerə. Gəldim. Sonra məni buradakı otellərə aparmaq olar. İnşallah ki, doymusan. Sağ ol, ay məhəbbət. Deyirəm ki... Yedik. Ay Bakir. Deyirəm, bəlkə məndə Sevdayla qoşulum gedim Saratova. Yox, sən nə işin var orada? Deyirəm, birdən də Qüdrətdə bu Maqbetin evlənməyindən həvəsə düşən, o da durub evlənir orada. Sən Allah oturduğun yerdə dirəşmirsən, Qüdrət indiyə kimi evlənibsə, deməli evlənib. Yox, evlənməyibsə, deməli bundan sonra evlənməyəcək. Çox sağ ol. Belə ətraflı verdiyim məlumata görə tam rahatlaşdım. Çox yaxşıyam. Ay, deyirəm gedim də Sevdanın yanında da birdən Rus arvadlarına özünü döydürüb eləyərik. O nə ölümü gəzir orada. Neyva lazımdır. Getsin də. O bəlkə getdi əri ilə qovuşdu orada. Qaldı elə orada. Burada kef eləyərik də. Külümü qoyun başına, bax. Külümü qoyun başına. Elə nə olsa özünü fikirləş, ha. Bir dəfə məni fikirləşmə. Bir dəfə dolanışıq düşünmə.
Bir dəfə fikirləşmə də, qabı da yuyarsan, bura qoydum da. Abi Açırsan, siyasetin görürsən. olsun da yaşamağı öğren de ay məhəbbət. Bu mənim ürəyimi partladacaq da burada. Ha mən kamyon ama. Oy. Bu ne? Bunu da götürdüm. Qutardı. Seyda xanım, Day ne kaldı? ay Seyda Nə var? xanım. Siz doğrudan ciddisiniz, gedirsiniz. Əlbəttə gedirəm. Görmürsən? Mən Mən Saratı 5 barmağım kimi tanıyıram. O qədər oradan Sudabekinin pakrışkalarını getirmişəm ki, o vaxt burada difit idi. Sudabekinin pakrışkalarını bir də mən getirirdim. Gəldim bir dəfə gördüm ki, aeroportda əməlli başda ablavadır. Sən inanırsan ki, mən o 4 dənə Sudabeki pakrışkasını şalvarımın içində keçirdim. şalvarın, Əri. Bəli, tanıyıram. bax, elə bir ki, getdin, Saratovdu, toydu, Maqbetdi, oturub Bu belə. toyda Lena'nın yanında. Ha, gəldiniz, bax, neyiniyəcəksiniz də, neyiniyəcəksiniz? Heç nə. Girəcəyəm toya. Aha, Düz gedəcəyəm gəlin bey stoluna. oha, Orada bunlarla bir dənə şəkil çəkdirəcəyəm. Sonra deyəcəyəm ki, Maqbet, o vaxta qədər Maqbet hazır olacaq. Deyəcəyəm Maqbet, bir narahatçılığın zadın yoxdur ki. Toyumuz da mübarək. Çıxardacağım bir paçka dolları, atacağım bunun qabağına. Yox, Allah vurmuşdu onu. Yox, 10 dənə belə atacağım onun qabağına. Ondan sonra deyəcəyəm ki, toyumuz mübarək. İndi mənim başıma dönsün, görüm bu kostyumda otura biləcək orada ya yox. Sonra da çıxacağım belə, bütün zal mənə baxacaq. aha, Pul da yazdırdım, eləmi? aha, Çıxanda bir dənə belə eləyəcəyəm. Aha. Bir də onda görəcəm ki, Maqbet sallanıb buradan. Qutardı, çıxdı, getdi. Ondan sonra gəlirəm, Bakı aeroportunda düşürəm. Vəssalam, şüt tamam. Toyun mübarək, Maqbet. sağ ol sənə iradə. Kim? Sevda. Səndə ki bu hikkə var. Sən gedərsən də, toya girərsən də, Maqbeti götürərsən də, gələrsən də. Bəli, mənə də sevda deyərlər. Qara sevda. Qüdrətə də dərs olar. Ana göz yaşını sil Olar. qanoyalım. Eşkin məhəbbəti düşüb canıma, ana göz yaşını sil qanoyalım. Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macərası serialı bitdi.